karantin qaydalarına riayət olunmazsa, qaydalara riayət edilməzsə, karantin rejimi qaydaları yenidən sərtləşdirilə bilər. Pravda.az-ın məlumatına görə bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konferansında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov deyib. O bildirib ki, sərt karantin rejimi avqustun 5-nə də uzadılıb. Hazırda sağlanların sayında artım var. Bu müsbət aldır. Lakin karantin qaydalarına riayət edilmədiyinə dair faktlar aşkarlanır. Bu səbəbdən xahiş edir ki, vətəndaşlar karantin rejimi qaydalarına riayət etsinlər. Əks təqdirdə biz sərt karantin rejiminin uzadılmasına məcbur qala bilərik.